6 saat yarımdan sonra çatdı. Az qalıb uje. Moving truck'ı uje çatıb. Geçə truck məndən tez gəldi. Amma onlar bizdən yarım saatdə tez çıxmışdılar. Biz arası 1 saatdən çox hələ yolda hələ dayanmışıq, 3 dəfə dayanmışıq. İndi də çatıb. Hamı yorğundur, amma gücümüz hələ var. Təzə evimizə yavaş-yavaş yaxınlaşırıq. Burada New apartment. Aytan xanım geldi, Aytan xanım. Aytan xanım yorulub, Aytan xanım. Mələk necəsən? Necə xoşça gəlir neighborhood? No. Bax, buradan da giriş var. Bax, buradan da girirsən. Bu bizim backyardımızda, ha? Amma biz buradan girmirik də. Too smalldır, nə bilim nədir, bu dəlir gəzər mənə. Aytan xanım. Aytan xanım, açsan. Aytan xanım, buyurun, Aytan xanım, buyurun, gəlin, gəlin, gəlin. Ayzınızı kim pozlayacaq? Ayzınızı birin mən, birin ona. No, mən özümü yaram. Hə? No, Məryəm, sən pink eləyəcəksən. Məryəm, gözlə. Hop, kesin, gözlə. Gəlin, açın gözlərinizi. Keç. Smalldır. Sənin living roomundan böyüdür. Hə? Smalldır. Bunun qabağına qoyacaq sən. Bu qədər boş yer var. Hə? Rumuzun nəyi smalldı? Nəyi smalldı buranın? No. Hələ demək olar ki, eyni boydadır. Cəyət, cəyət. Aytan xan, bu yenə tuvalet edmək istəyir. Görün, nə cool light var buranın? Aytan xanımın ilk təəssüratları nədir? Yandır hələ bir şey. Bu şkaflar görə nə qoydun, Aytan? Buradan bura. Bu uşaqlara halaldır. 3 saata bizim evdə boşaltdılar. 3 saata. Burada bizdən tez gəldilər. Bunun bizim Azərbaycanlı Anar var, Dadaşov. O, onun şirkətidir, Movemovic şirkəti. Sağ olsun, elə bir dənə qiymətlidir ki, yəni, özümün gedib gəlməyimə sərf eləmir, dövcə. Mənə övü gedib gəlməyim 1500 çıxırdı. Anar mənə elə qiymətlidir ki, yəni, sərf elədi ki, mən Movinqdən gətirim hər şeyi. Yaxşı gələdə Movinqdən gətirmişim, yoxsa belə çox uzun sayacaqdı. İndi mən sizə növbəti videoda artıq nəyi neçəyə başa gəlib mənə, köçmək xərcim falan hamısını deyəcəyim. İndi çox yorğunam, onları girişə bilməyəcəyim. Vaxt olan kimi hamısını evi bəzəyə eləyə, hamısını çəkin, bir də ev turu eləyəcək. Ondan sonra ucaq danışarıq. Uşaqlar gəzirlər. İndi də playgrounda gəlirlər baxmağa. Niyə çölə çıxartdır onu? Ana qaydaq. Ana dedi. Ana dedi. Çöldə yüydə. Qucağında saxla demədik ki, olan. Əsas yer buradır. Ədən baykını çöldə saxlayıb giribisən. Yaxşıdır. Olursa baykını atıb orada gedib. Aha. Buranın nəyə ləzzət eləyir? Bax, belə sakitçiliyi. Təmizliyi. Bu bəy eryanın. Çox təmiz, çox sakit, təhlükəsiz. Yəni, bilmirəm, buradan çox xoşum gəlir. Mən videoların birində demişdim, axırıncı dəfə ki, mən Amerikadan köçmək istəyirəm, amma
Bay Area'da yaşasam buradan köçmərəm. O həmin videonu çəkəndə heç fikrimdə yox idi bura gəlim. Heç başım ağlımdan keçmirdi bura gələcəyəm. Amma ondan sonra elə vəziyyət gətirdi ki, 3 günə qərar verdi biz bura köçdük. Və görək bundan sonra da necə olacaq? Həmin dediyim sözlə burada qalacağım yoxsa yox? Görək həyat bizi hansı yerə gətirib çıxardacaq. Sən xan, bu bura fit olur. Biraz bu şeydir, bunu kəsər istəsin. Divarla eyni olsun deyənə. Belə boşdur, nə istəyən eləyərsən burada. Bura hələ ki qoyuram bura. It's my wife's stuff, yeah. You can put in the kitchen, yeah, it's fine. Deməli, evin indiki halı budur uşaqlar, baxın. Bu qədər karapukanı biz haradan çıxarmışı bilməyəm, dəli olmuşam. Çöldə də yarsın. Sabah yəqin yavaş yavaş həll edəcək hər şeyi. Yavaş yavaş qoşlamışıq. Aytan xanımdan yer yığış eləməyə. Hələ əlimizi vururuz, görürük ki, belə karapuka çox görsənir. Amma hamıya yer var, hər şeyə yer var. Problem olmayacaq məncə. Burada qəşən böyük yer var, bunu da qoydu. Burayı sabah düzünə cəldi qoyacaq. Burada qəşən şkaflar var. Uşaqların otağı püstür, genişdir, yaxşıdır. Uşaqlar, otağınız xoşdur gəlir. Bir az balaca doğursundan, amma yaxşıdır, hə? Olursa evdən bir az balacadır, amma yaxşıdır. Bizim otaqda əməlli başlı yer var, yəni hər şey yerləşəcək. Burada qəşən şkaflar var. Hamı tuvaleti ayrıca qəşən təmizdir. Nəsə bu, indi bu təmizlik işlərini qıtaraq. Yəqin ki, bir dənə buranın təmizləyib tam yerinə qoyandan sonra videosunu çəkəcək. Aytan xanım. Məryəm saat gün orta birdir, indi durub. Haqqıda yatır, Məryəm. Yorulub. Yorulub. Göz başa bax, baxım sənə. Dürənlər o qədər sən hər iki tərədən danışdı. Nə Məryəm? İkiya. Ay, ikiya? Dədim, dünə yatanda deyirdi ki, sabah ikiyaya gedəcək. İndi durub, ay ki ya. Sabah xeyr. Maşın o gündədir, siz oturub məhsul dalda. Dünəndə necə gəlmişsiniz o pis gündən maşında, mən şartdayam. Mən də Lolan kakaşından mən... Lolan kakaşından da yer yoxdur oturmalı. Lolan kakaşından mən boy keçindən. Aytan xanımın yeri buradadır qəşəng. Bölüşdürə bilmirik hələ ki. Bölüşdürə bilirik, yerləşdirə bilmirik. Çünki şqaf almaq lazımdır. Alıq ondan sonra gedəcək. Nəyiniziz? Gəlmiş Aykəyə bazarlıq eləməyə. Burada adam çoxdur. Yəqin çox təşrik eləməyəcəm ki, heç kimdən rahat eləməyəm kamerayla. Evdə görüşərik. Yorulublar, yorulmuşuq, heç gəzməyə hal yox deyə, inansız. Ayaqlarımız qırılacaq indi. Aykədə bütün kravatları yoxlamaq adilə yatırıq. Kravatlara otururuq, deyir ki, zordur, yaxşıdır. Biraz oturur, durur isə. Bu da yatır, bu da yorğundur. Aykədən çıxdıq, heç bir şey ala bilmədik. Bunları aldı. Aa, girdim arbatlara. Bunları aldı, 170 dolar çıxdı. Şkafları istədiyimiz kimi tapa bilmədik. Nəsə, çox götür qoy elədi Aytan xanım. Çox fikir dəyişdik. Heç birini sonra almadık. Çox fikir dəyişdik, bir şey çıxmadı orada. Birinci dəfə idi, hə. Yorğunluqdan da. Aytan deyir ki, yorğunu. Get çıxalım, uca heçsən qərar verə bilmirik. Nəsə, amma balaca yer idi, hə? Get götür, get götür. Dayı, sən əldən düşdün bu günləri. Sən də istəyəm. Yox, mən istəyəm. Deməli, sizə bir dənə belə maraqlı bir şey görsədim. Gəlmiş bir tostoran almağa. Bu tostorandır. Qiyməti 299 dolara. 299 dolara. Amazonda eynisi 223 dolaradır. Və burada belə bir şey var, match price, yəni başqa yerdə qiymət nədirsə, o qiymətə sənə həmin malı verirlər.
Dedim, dediler problem yoktu, match price eləyebilir. İndi bunu həmin o endirimli qiymətə götürəcək. Bəli, bunu $222 aldı. Uşaqlar, Amerikada yaşıyorsunuz, eğer bunu bilmişsiniz ya da tanışlarınız varsa bunu bölüşə bilərsiniz. Match price deyilən bir şey var ve gördüğün qiyməti başka yerde ucuz görürsənsə targetdə yaxınlaşıb veya başka yerde yaxınlaşıb match price edə bilərsən ve en aşağı qiyməti nədirsə onu ala bilərsən. İndi biz de yavaş yavaş uşağıma tanı təmizləyirik. Neçə gün əziyyət çəkdiyim, təmizlədiyim xalça yaxşı qurumadı, iyi gəlir. 60 60 euro qurusun görək, bəlkə qurudu yoxsa yox, bilmirik o da. Qurusa işlerinizi durmasa hoca atacağı heçsə. Hər çıxarsa heç də belədir. Aytan xanım, görsət gücünü, davay. Sən bunu yaxşı bilirsən. Deməli uşaqlar, bu neyin yer? Təzə bura təzə bir şeydir. Bura su töksən, nə qədər təzə də bilmirəm, amma yəni əvvəllər görmürdü. Bura su töksən, biraz da öz təmizləyici maddəsi var, iyi vermək üçün falan, onu töksən. Həm tostoran yiyir, həm də silir. Ha, böyle. Deməli, son dəyişiklikləri sizə görsədim. Çox da dəyişiklik yoxdur, bilirəm. Ama yavaş yavaş karakollar azalır. Az da olsa özümüze gəlirik. Köçməyimizin üçüncü günüdür. Hələ bura çıxa bilməmişim burada. Məryəm. Məryəm, sənin ayağın nə vaxt bu boyda oldu? Hə? Necədir? Bir dənə yavaş-yavaş biraz qaçsa o tərəf bir tərəfə. Bəlkə qaçma, yavaş-yavaş. Qəşəndir. Yaxşıdır. Axır qərarlaşdırır, nə alırıq? Almışam. İndi kasıda gözləyirəm. Gedim evə bulağı quraşdırım. Ondan sonra keçək o bir saytabı, mənim otağıma. İndi bunlar Aytan içindir. Hə, deməli dostlar, Aytan xanımı gətirdim Marşala. İlk şeylər vardı, onlar alacaqdılar. Özüm də gedirəm Aytan için, Aytanın yerini düzəltməyə. Dedim, sən get. Mən sən üçün sürpriz eləmək istəyirəm. Benimdə bir iki ideyalar var, onları istəyirəm, eləyəm sən üçün. Sən get. Hazır olanda gəlib sizi götürəm, bir iki saat mənə vaxt ver. Deməli, Aytan xanımın yerini hazırlayıram. Rənləməyə başlayacağım indi. Deməli, Aytan xanımın yeri haradasa demək olar hazır. İstəyir ki, belə ofis kimi olsun, işləsin özü için. Bu tərəfdə də bəzi şeylər var, amma hələ hazır deyil. Belə hələ tam hazır deyil, amma yəqin ki, əvvəlki nisbətin daha yaxşıdır. Deməli, bu günlər insurance-mi dəyişdim təzə adresə. Deməli, $195 mən hər ay maşına pul verirdim. $195, yəqin bilirsiniz, bunu bir iki səfət paylaşmışam. Bu günləri mən insurance-a zəng vurdum və adresimi dəyişdim. $60 düşdü. 194-dən 60-a düşdü, mən şokdayım. Ərazinin böyük fərqi var. Bu ərazidə demək olar ki, crime baş vermir, maşın oğurluğu baş vermir, nəsə belə də çox sakit, safe ərazidir. Ona görə qiymət belə ucuzdur. Bax, əmi, sənin pulun, əmi verdi. Əmi bir mat göndər. Sən də? Əminin $100 birthday. Birthday gift. Sabah birthday indi, bu da sənin giftindir. Əmidəndir. Sən $5 verim. $5 verim sənə. Bunu sizə alamam.
10 alırıq da, alır, sən 5 verir. Sən 5, 10, 10, çox ver, 10 ver. 10, good. Qaldı 90, onda ad gündə verirəm. Təzə evə bazarlıqlar edirik. 16 dollar. Marşalın ən yaxşısını bildiyim marşaya yatmışam. Uşaqların sevincinin həddi hüdudu yoxdur bu saat. Nə sevinirlərsə. Mələyin ad günün sonluğu restoranla bitir. Burada belə mangal restoranı var, türklərində. Gətirirsən belə özün burada bişirsən, edirsən. Maraqlıdır. Üstəyir, indi hamısının dadına bir-bir baxacaq. Sönmələk başladı. İkinci royal başladı. Elə görürmə, TikTok dansı edir, mən balam. Aha. Avara sönmələk, avara. Aha. Aha. Sən elədin? Şəhli, baxım elə, baxım. Ver bura. Çok möhteşem danslı, gel. Cevap ver, gel. Bu ne birthday de sen de? Hey, yaz ki today is my birthday, paylaş da. Hashtag birthday. Tel şalvarınla force edilsen. Aha. Happy birthday to you. Happy birthday, Melek. Happy birthday, dear Melek. Sağ olun. Happy birthday to you. Okay, wishes. Maladis. Very good, Olasa. Sağ olun, sağ olun, sağ olun, sağ olun. Oldu sen happy birthday. Yes. Happy? Meryem demiş ki happy. Happy bacı, happy. Boşaldım, atan sonra için. Hey, o telefon değil, başkadır ha. Neyse. Meryem, sen onu yığıştır da bacının ana, bir şeydi. Koz hele. Ana dedi. Aha. Boşaldım ki ata sana telefon versin. Ne, no, ana dedi. Aslında anam bana dedi, git askerde belki verer. Ve ben de dedim, vermeyecek. Çünkü cüz vermeyecek, çüşecekti. Çüşecekti, akı çok şeyim. Katı, katıyım. Katı, katı zani. Ben katı hemen isterim. Yok, bununla şart kesmiş bir de biz de. O şartı komplit edilecekti. O şartı, yok yok, eləsin sonra. Gratela, gratela. Ben gratela. Ha, eləyə bilərsən. Yaxşı, eləyə bilərsən. Good job, okay. Tiramisu nə bilim nə? Bilmirəm da nədir bu. Tiramisu cake. O nədir? Tat. Aa, tiramisu bunlar yemirdilər. Yedi, bunlar yeyirdilər deyəm mən. Cheesecake. Cheesecake. Okay. Deməli uşaqlar, kravat almışıq, gəlib. 400 dollar Aytan xanımına pul verib, amma keyfiyyəti 10 dollarlıq idi. Deməli, görürsünüz bunları belə. Bunları indi biz sürtmüşük bu yanlar beləndisini, amma rəngə bax. Bir dəfə vırıblar belə rəngi. Bunlar hamısı belə şey idi, dığır-dığır idi. Hamar döyür idi, şükürkalanmış Aytan xanımı. Daha doğrusu toxunu Aytan eləyib, mən gəldim, gördüm ki, başlayıb qutarır. Mən də axır-axırında kömək elədim. İndi bunu təsir özümüz ürəkləyəcəyik. Özə əməlli başlı brend adıdır. Bu nədir bunun adı? Max and Deal. Güya brenddir də bu. Yəni, review'da bir review-i ağzımıza yerinə yazacaq. Çünki bu yabırçılıqdır. Sən canır, sən canır. Bravo, bravo, bravo. Azərbaycanda belə bir şey evə yətirsin. Qovallar adamı evdə. Yəni, burada bu... Hələ Aytan review-lara baxıb bunu almışdı da. Yəni, superdi, əladı, nə bilim, nədir. Hələ bunun alışqır qalamamışdan rəngi belə idi. Hə, bura, sən canım.
buranın şükür kalamamıştan renci böyle olan bir kravattan danışıyoruz biz. Yani böyle. Bunu niye aldı? Size balazaydı. Yani obursundan yığcamıydı. Obursu biraz böyle garibeydi. Böyle çok yırttırdı. Ne kadar fark vardı obursundan Aytan Hanım? Eninde 10 santim fark vardı. 10 santim bura kimiddi böyle. 10 santim böyle. Uzunluğu eniydi ama enirliğinden şeydi. Sorusu o dağlaşlar nedir? O ses boğucudu. Şeydi. Ona koymuşam ki Meryem akşamlar çok ses eriyor yatana yakın. Onca hem divara tepkize durdu. Komşuya çok ses gelmesin de buradan tabii komşunun divarıda. Neyse bu ev hakkında da bir tane ahırda fikrimi diyeceğim videonun sonunda. Meryem'in fikrimi Kristin'dir, Miss Kristin. Miss Kristin o gider yakışır. Git, git, git. Git de git sen Supi'nin git. Meryem sen yok, sen Supi sen tayin dur. Çıkmış bir bike sürmeye hamılığa. Bu bizim məktəbin bike yoldu. Böyle arada çıxırıq. Səhər də uşaqlar ilə Mələkdə, Məryəmdə ikisi də hələ bike ilə dərs edir. Hələ bu yolu səhər-səhər gedirlər. Axşam da dərsdən çıxana bu yolla qayıdırlar. Axşam günə gün orada.